Qonaqlarımızdan Aşıq Namiqi salamlayan, Namiq tam meydanın mərkəzində buyur. Öncə ürək sözlərini dinləyək, daha sonra İrfan səslənsin, buyur. Salam, çox sağ ol, mənim əziz qardaşım, Mikail qardaşımız, bir gözəl verişin aparıcısı, xalqımızı salamlayırıq və burada gözəl sənətkar dostlarımız var, onları da salamlayırıq. Əmi canlı bizim bir əfsanəmizdir. Canlı bir əfsanəvidir, böyük sənətkarımızdır. Hər kəs əmini çox sevir. Əmi var olsun ki, hər zaman biz gənclərə dəstək olur. Əmiyə 100 yaş ömür arzulayır inşallah. Böyük şairimiz Zəlmixan Yaqub deyir ki, ya qoşqar olasan, ya da şah dağı. Bax, belə ucalasan ucalanda da. Yağışdan, borandan, çovğundan, qardan belə bac alasan bac alanda da. Quşlar səni deyib gələ yuvadan, adın misal qala dədə, babadan. Vətəndən, torpaqdan, eldən, obadan belə güc alasan, güc alanda da. Zəlmixan, dağlara təpə gülməyə, təpənin nə həddi var, dağa görə, əmi dağdır, bir zirvədir. Evet. Zəlmixan, dağlara təpə gülməyə, qaya parçalana, daş tökülməyə, başa qar yaxsa da beli bükülməyə, bax, belə qocalasan, qocalanda da, belə ucalasan, ucalanda da. Əmi, Allah sibar eləsin, əminin istəyi ilə baş sartır. Əmi deyir ki, mən sənə istəyirəm ki, baş sartır. Baş sartır, səslənir. Namiqin ifası ilə buyuraq.